saata baxmaq məqsədilə mən saata baxırdım və sonra Kia markalı avtomobildən düşən 3 nəfər səliqəli saç düzümlü, sanki dövlət işçiləri formasında 3 nəfər Rövşənin maşınına yaxınlaşdılar və sonra pəncərənin 3 nəfərdən biri pəncərəni döyərək bir şey dedi. Sonra böyle boylarına hündür, biri sanki təhqir edilmiş formasında kulağına bir şey dedi və sonra isə atəş qaç yoxsa fərə tutacaqlar dedi. Bu qədər. Başqa var soraq? Ateş xanım, bu şikayət elədiniz ki, ifadənizdəki nəqliyyat vasitəsi yaxınlaşır, Rövşən nəqliyyat vasitəsinin çıxartmanın yanında. Həmin nəqliyyat vasitəsinin nömrəsini xatırlayırsınız? 956. Nə maşın idi, yəni hansı Kia nəqliyyat 30 markalı. Nə rəngdə idi? Ağ. Rövşən Süleymanzadə o Dilarə seçəsiz gələnmiş zaman əynindəki şalvar nə rəngdə idi? Ağ. Sonraki göndərdiyim nişanları verdim, elə verdim. Dəyişməyin, siyah dəyişməyin səbəbi nə idi? Kola qazanmışlardan davuldu, akşamlardan sonra isə dəyişdi. Sizin gözün qarşısında dəyişdi. Siz həmin şalları ona təqdim edildiyiniz zaman baxmışdınız mı ciblərinə? Bəli, baxmışdım. Çıxmış cibləri var idi, onlar əlini geri saldı. Nə var idi? Heç bir əşya, heç bir şey yoxdur. Təxminən neçə dəqiqə sonra dəyişəndən neçə dəqiqə sonra siz maşından düşdünüz? 5 saat dəqiqə oldu. Yəni saat dəyişən kimi canlı açdı, bir yerdə düşdük. Neçə nəfər gördünüz orada tanımadığınız şəxs? 3 nəfər. Rövşən Süleymanzadə sizə tam olaraq nə dedi, siz niyə qaçdınız? Rövşən Süleymanzadənin qulağına bir şey dedi və tutan şəhər. Sonra isə mənə qaç deyərək qışqırdı, mən isə qaçdım. Aramızda nə qədər məsafə var idi? Aramızda çox məsafə yox idi. Nə qədər? O buradaydı, mən də bu tərəfdəyim. 3 metr.